hörmətli məclis əhli, əziz dostlar, bugün biz gözəl sənətkarımız, Azərbaycanın hazırki dövrdə ən gözəl xanəndələrindən biri, gözəl səsli Babəkin toy məclisini yığışmışıq və mən də çox şadam ki, bu gözəl məclisdə iştirak edirəm. Babək sözün həqiqi mənasında bugün Azərbaycan muğamını, Azərbaycan xalq musiqisini təkcə Azərbaycanda yox, dünyanın bir çox ölkələrində çox ləyaqətlə təmsil edən bizim gözəl bir sənətkarımızdır. Deyir ki, Babək, eşqidir eyləyən aləmdə bəlalar icad. Mən də çox sevinirəm ki, Babək bugün eşqə düşüb də. Eşqidir eyləyən aləmdə bəlalar icad, eşqidəndir bu qədər aləmi kövn içrə fəsad. Eşqidir mürşidi kamil, ona afaq mürid. Eşqə şagird cəhan əhli, o kamil ustad. Eşqidir aləm ara dara çəkən mənsuru. Eşqidir qeysi qılan leyli qəmindən naşad. Dağıdə surəti şirinini nəqş eylərkən, vurdu başına külüngün niyə axır Fərhad? Seyyida eşqi sözün söyləmə nafəhmilərə. Çəkmə zəhmət, nə bilir rütbəyi insanı cəmat? Bax, eşqə böyük belə qiymət verilir. Sevindirəm də ki, Babək bugün bizim gözəl sənətkarımız belə bir eşqə düşüb. Deyir ki, çi tədbir ey musəlmanan, çi tədbir ey musəlmanan, ki mən xodra nimidanəm. Çi tədbir ey musəlmanan, ki mən xodra nimidanəm. Nə tərsav o yəhudəm mən, nə qəbrəm, nə musəlmanəm. Məkanəm la məkan başəd. Məkanəm la məkan başəd. Nişanəm bi nişan başəd. Nə tən başəd, nə can başəd. Ki mən əz can cananəm. Do didə çon burun kərdəm. Do aləm ra yeki didəm. Yeki quyəm, yeki xanəm. Yeki cuyəm, yeki danəm. Konun ey şəmsi Təbrizi, çınam məstəm dərin aləm, becoz məsti dərin giti, nə başəd hiç dərmanəm. Yəni mən bugün eşq sevdasındayım, eşqidən məst olmuşam, bu məstliyidən heç istəmirəm çıxam. Həmişə bu eşq məstliyində qalam. Babək, mən də arzu edirəm ki, sən bu eşq sevdasında həmişə qalasan. Çünki bu sənə həm sənətdə irəli getməyə böyük təkan verəcək, həm də cəmiyyətdə yaxşı mövqə tutmağa imkan yaradacaq. Bir daha təbrik edirəm. Allah mübarək eləsin. Sağ ol. Təşəkkür edirəm, minnətdarım bildirəm. İncəsənətimizin generalları buyursun, Arif Babayev. Babəy, Qasim Məmmədəliyev o qədər geniş danışdı ki, mənim ixtiyarım yoxdur bundan sonra çox danışım. Ancaq mən sənə xoşbaxtlıq arzulayıram. Öz xanımınla, sən xoşbaxt adamsan onsuz da. Allah sənə gözəl səs verib, yaraşıq verib. Və sənin də görürəm, hamı istəyir sənin, səsini sevirlər. Allah xoşbaxt eləsin sizi. Mübarək olsun, məcaza ver bir ağız. Yer yer qurban olalım, aşıqın heyran olalım. Yer yer qurban olalım, aşıqın heyran olalım. Gözəllərdə bir dənəsən. Xallarım var qoşa qoşa, hər birisi
Teşekkür ederim. Allah mübarek eylesin. Hoş bak. Amin. Amin Allah. Gözel tarzlarımız. Feruz Mehmet hoş geldin. Mübarek olsun kademleriniz.